Bu ildən taxıl istehsal edən fermerlərə məhsul subsidiyası veriləcək. Bunu Kənd Təsərrüfatı Naziri İnam Kərimov deyib. Onun sözlərinə görə, kənd təsərrüfatı sahəsində taxılçılığın inkişafı üçün verilən subsidiyalardan fərqli olaraq, bu dəfə fermerlərə əlavə 1 ton məhsul üçün əlavə 100 manat subsidiya veriləcək. Belə ki, əgər indiyə qədər verilən subsidiyalar əkin sahələrinin becərilməsi üçün nəzərdə tutulmuşdusa, ikinci subsidiya ərzaqlıq buğda istehsalından əldə edilən məhsula görə veriləcək. Həmin subsidiya 1 ton üçün 100 manat məbləğində hesablanacaq, nazir bildirib. Xatırladaq ki, iyulun 19-da Prezident İlham Əliyev ərzaqlıq buğda ilə özünü təmin etmə səviyyəsinin yüksəldilməsinə dair bir sıra tədbirlər haqqında fərman imzalayıb. Sənədə əsasən, ilkin mərhələdə pilot layihə olaraq Azərbaycan Respublikasının Kənd Təsərrüfatı Nazirliyi ilə bağlanmış müqaviləyə əsasən, müasir suvarma sistemlərinin tətbiq edildiyi təsərrüfatlarda ərzaqlıq buğda istehsalı ilə bağlı öhdəlik götürmüş şəxslər tərəfindən istehsal olunan və Azərbaycan Respublikasının Dövlət Ehtiyatları Agentliyinə və un dəyirmanlarına təhvil verilən ərzaqlıq buğdaya 2023-cü ildən başlayaraq 5 il müddətində məhsul subsidiyası tətbiq edilsin. Aqrar Subsidiya Şurasının qərarına görə 2022-ci ildə arpa və buğda sahəsinin hər hektarına görə 210 manat əkin subsidiyası verilir. Qeyd edək ki, 2021-ci il üzrə bitkicilik sahəsində bitkilər və regionlara görə əkin məhsul və toxum əmsallarının, toxum və tink kvotalarının və əkin ehtiyaclarının müəyyən edilməsi barədə qərara əsasən subsidiyanın baza məbləği 200 manat təşkil edir.